Rəsmi İrəvan tərəfindən Bakının icazəsi olmadan humanitar yük adı altında Xankəndiyə göndərilən tırlar Laçın sərhəd buraxılış məntəqəsinə yaxın ərazidə, necə deyərlər, dalana dirənib. Buna baxmayaraq, hər ötən həftə vəziyyəti daha da gərginləşdirmək, tır şous üzərindən beynəlxalq ictimaiyyəti manipulyasiya etmək məqsədi ilə bu avtomobil kərvanına yeniləri əlavə olunur. Bu dəfə isə Fransanın bir sıra şəhər və regionlarından toplanmış güya yardımdan ibarət yük maşınının Qarabağa göndərilməsi barədə qərar qəbul olunub. Qısaca, Fransa təxribatçı Ermənistanı əhəmiyyətsiz də olsa cəsarətləndirməyə çalışır. Ermənistan və havadarları bölgədə təxribatlarını davam etdirirlər. Rəsmi Bakının icazəsi olmadan göndərilmiş dırnaqarası humanitar yüklərin Laçın sərhəd buraxılış məntəqəsindən keçməsinin mümkün olmayacağı qarşı tərəfə yaxşı məlumdur. Buna baxmayaraq, ötən həftə günlərdir Laçın postunun yaxınlığında gözləyən avtomobil kərvanına qoşulmaq üçün Grand Kendi şirkətinə məxsus olan əlavə 2 tır da yola salındı. İndi isə Fransanın Paris şəhəri eləcə də bir sıra digər regionları tərəfindən Xankəndiyə 20 ton ərzaq yardımının göndərilməsi barədə qərar qəbul olunub. Fransanın müxtəlif bölgələrindən Xankəndinə humanitar yüklərin göndərilməsi cəhdi birbaşa olaraq siyasi sabotajdır. Regionda vəziyyəti daha da gərginləşdirməyə yönəlib. Lakin unudur ki, Azərbaycanın mövqeyi beynəlxalq hüquqa, onun fundamental norma və prinsiplərinə söykənir. Belə görürük ki, Fransa-Ermənistan tandemi burada tır şousunun arxasında dayanır. Paşinyan hakimiyyətinin Azərbaycana qarşı humanitar yük təxribatının həmmüəlliflərindən birinin məhz Fransa olduğu artıq heç kimə sir deyil. Təəccüblü deyil ki, beynəlxalq ictimaiyyətdən yardım dilənən separatçılara dırnaqarası humanitar yardım təşəbbüsü ilk öncə rəsmi İrəvandan, daha sonra isə Parisdən gəldi. Fransa Cənubi Qafqazda nəyin hesabına olursa olsun möhkəmlənmək niyyətini güdür. Çünki ATƏT-in mis qrupu formatı tarixin zibilliyinə göndərildi və effektsiz bir platforma kimi yaddaşlarda qaldı. Fransa Ermənistan maraqlarından istifadə etməklə regionda öz varlığını sübut etməyə çalışır. Görünür, rəsmi Paris Afrikada əzilən burnunu Ermənistan vasitəsilə Cənubi Qafqaza soxmağa çalışır. Amma nə Ermənistandakı mövcud hakimiyyət, nə də onun qərbdəki havadarları Azərbaycana qarşı humanitar yük təxribatına başlayarkən bu avanturanın son nəticəsini dəqiq hesablayıb. Bu cür təxribatlarla beynəlxalq ictimaiyyəti çaşdırmaq, Azərbaycana qarşı təzyiqə nail olmaq, Laçın yolunu yenidən hərbi məqsədlərlə istifadə etmək cəhdləri heç bir nəticə verməyəcək. Pərvin Muradzadə, ATV Xəbər.